İndi mənə dürüst adamlardan bəzilərinin cavabını vermək istəyirəm. Bu mənə deyirlər ki, deməli bir-biri mənə deyir ki, deməli mən düz eləməmişəm, düz hərəkət eləməmişəm. Ölkəni təhqirləməyəm. Onlardan məsələn biri mən misal gətirim. Fazıl Qəzənfəroğlu. Fazıl Qəzənfəroğlu deyir ki, AXCP sədrinin siyasi məsələlər üzrə müavini Fazıl Qəzənfəroğlu İsfəndiyar Vahabzadənin açıqlamasını acı həqiqətin ifadəsi adlandırır. Amma onun problemə bu cür yanaşması ilə razılaşmır. Fikir verin. Fazıl Qəzənfəroğlu deyir, bu hakimiyyətdəkilərin çoxu türk deyil. Tək Xarici İşlər Nazirliyi yox, bütövlükdə hakimiyyət dəyişməlidir. Fikir verin. Türklər hakimiyyətə gəlib ciddi strateji postları tutmalıdırlar. Ona görə də deyiləni daha açıq ifadə etmək lazımdır. Bu mənə dərs öyrədir. Bu savadsız. Demək lazımdır ki, region davasında bir-birimizin başını yeməkdənsə, birləşib türklərin hakimiyyətini qurum. Bir Xarici İşlər Nazirliyində deyil, mən tutmuşam fikrimi tək Xarici İşlər Nazirliyində, bu mənə əlavə verir. Prezident aparatında, digər strukturlarda da vəzifəyə götürərkən qeyri-türklər meyarı önə çəkildiyini deyən Fazıl Qəzənfəroğlu yalnız anası erməni olanlara deyil, həm də yüksəlişi ermənilərin köməyi ilə keçən minlərlə, yüzlərlə, mən demişim, o deyil minlərlə, dövlət məmuruna qarşı məsələ qaldırmağın tərəfdarıdır. İsfəndiyar Vahabzadənin açıqlaması milli maraqlarımıza, milli haqlarımıza uyğun hesab edən Fazıl bəy onun bu ciddi sos siqnalının dəstəkləməsinin vacibini vurğulayır. Bütün türk aydınları bu açıqlamanı dəstəkləməli, bunun üzərinə düşünməlidir. Bunu deyir Fazıl Qəzənfəroğlu, bu saat deyim sizə. 2001-ci il 4 iyun tarixində. Məndə onun belə səviyyəsi çıxışları çoxdur, yazıları çoxdur. İndi bunun üstündə müəyyən qədər ötdü, birdən Fazıl Qəzənfəroğlu dəyişildi. Həmişə də mənə deyirdi ki, İsfəndər Vahabzadə o adlarını versin. Sən özün bunu deyirsən ki, bu nə zaman yazmışdı mənə? Mən, deməli, 1997-ci ildə Pakistanda olanda, yəni ondan da əvvəl 95-ci ildə nazir müavini idim, artıq mən şübhəyə düşmüşdüm ki, ölkədə ruslaşma siyasəti gedir. Sonra elə oldu ki, məni göndərdilər, mən getdim Pakistana, oradan da dəyişdirildim İsveçriyə. İsveçrədə gördüm ki, mənim şübhələrim özün doğruldur. Çünki dünya praktikasında görünməyən bir hadisə baş vermişdi Azərbaycanda. Təsəvvür edin ki, Azərbaycanda o zaman mən gedəndə 15-16 səfirliyə açılmışdı, çox yox idi. Və mən gördüm ki, 11 xarici ölkənin səfiri, deməli, özgə ölkənin vətəndaşıdır və qan qarışıqları var. Ermənilərlə, ruslarla, digərləri ilə. O zaman mən bu barədə məlumat verdim, müxtəlif yerlərə əhəmiyyət verin olmadı, çox işlər gördüm və nəhayət bu barədə mən qəzetdə məlumat verəndə Fazıl Qəzənfəroğlu deyir ki, belə lazımdır. İsfəndər Vahabzadə düz deyir. Mən dəyişməmişəm. Mənim bir sifətim var ömrümün axırına qədər bu sifət qalasıdır. Heç vaxt dəyişməm. Sən dəyişən sənsən. Mən sual verirəm Fazıl Qəzənfəroğlu. Kişinin nə qədər sifət olarmış? Ki, nə qədər ciddən cildə girərmiş. Mənə bəzən deyirlər ki, nəyə görə indi başlamışam da fikrim deməyə. Baxın, bax, bu da tarix. Xərçlə, bunu yaxın gətirin, bunu çəkin. Bax, yazmışam, dilimiz qeyrətimizdir. Baxın, bu da olub 21 sentyabr 89-cu il. Burada söz var. Tavariş, prosim vas zayti v harasa da. Demişəm, bu lazım deyil, rusca olmasın bunlar. Rus dilinin əleyhinə çıxmışdım Azərbaycanda. İndi bu yazılıb Kirill əlifbası ilə. Bunu oxuyanlar bilsin. Bax, İsfəndiyar Vahabzadə. Mən bu sözü demişəm 89-cu ildə. Ondan sonra və bu məqaləyə görə də mən almışdım partiya töhməti. O zaman partiya töhmətini almaq, özünüz, siz bilmirsiniz nə olan şey, çətin məsələdir. Mən şəhər partiya komitəsində işlədim, məsul vəzifədə. Rayon kurator idim, Baksovetin kurator idim. İndi təsəvvür eləyin. 89-da mən dediyim sözü 2001-də təkrarladım. Dedim ki, ruslaşma siyasəti gedir. 89-dan bunu mən dedim. Bir də gəldim, dedim 2001-ci ildə. Mən dəyişmədim. Üstünə ötdü bunu 2-3 il. Yenə mən çıxış elədim. Xahiş edirəm, bunu da götürürüz. Bu saat bizə lazımdır ki, yuxarı vəzifədə oturanlar millətçi olsunlar. Şərq qəzeti. Bu da demişəm mən 2004-cü ildə. O zaman da mən komitə sədrinin müavini idim. Müxtəlif vəzifələr dəyişə-dəyişə fikrimdən dönməmişəm. Və mən gördüyüm vəzifədən qabağında sənin tutduğun
deputat kreslosu değersiz bir şey idi. Yadında qalsın. Mən o zaman fikrimi dəyişmədim. Və bu gün də fikrimi dəyişmirəm mən. Deməli mənim sifətim dəyişməzdi. Amma sən dəyişirsən, cilddən cildə girirsən. Amma sən sübut elədin. Bunu millət də bildi. Sən deyirsən ki, İsfəndiyar Vahabzadəni milli qəhrəman eləmək lazım deyil. Mən milli qəhrəman olmaq fikrində deyiləm. Mən sözümü deyirəm. Mən sözümü deyirəm. Bir şey nəzərinizə qalsın. Bilirsiniz, mən o kişinin oğluyam. Ona görə də mən fikrimi dəyişmirəm. Çünki mən göz açıb evimizə gəlib gələn qonaqları görmüşəm, adamları görmüşəm. Akademik Məhəmməd Cəfərov gəlirdi bizə gedərdi. Akademik Əzim Rəhmədov, akademik Mirəli Seyidov, akademik Xudu Məmmədov. Mən bunların əhatəsində böyümüş bir adamam. Sən harada böyümüsən? Mehmanxanada? Mən bilmirəm harada böyümüsən sən. Mənə irad tutursan. Mən fikrimi dəyişən adam deyiləm. Heç vaxt cildən cildə girməmişəm. Öz sözümü deyirəm. Bu da mən sübut edirdim ki, mən dəyişən adam deyiləm. Məqalələrimi göstərdim ki, heç vaxt mən fikrimi dəyişməmişəm.